Müharibə eləmək ki, ayın 27-si idi biz eləmək ki, hərbi hissədən çıxdıq. Getdik, başqa hərbi hissəyə, yəni insani hərbi hissəyə getdik. Kapitan babaya Şamil Allah rəhmət eləsin. O bizim qrup komandirimiz idi. Bəlkə biz orada insani hərbi hissədə olanda bizə məşqələrləri keçirdi, təlimləri keçirdi. Yəni o gətirdi bizə. Özdəki kurslar keçmişdi Türkiyədə, komando kursunu, dağ komando kursunu keçmişdi. Yəni çox bilikli, savadlı bir zabit idi kapitan babayev, həqiqətən də. Əvvəldən bir yerdə olmuş, hadisə bir 3 il, 4 ildir ki, bir yerdə idik. Yəni ondan tanıyıram mən. Bir yerdə xidmət eləmişik. Valla elə bir ki, adama komandir dövlü, qardaş kimi idi. Allahım, tam başqa biri idi. Yəni, həmişə bizim problemimizə maraqlanan bir insan olub. Valla, nə deyim, sonra biz getdik, o bizi başqa bir insani hərbisdə, orada məşqələrimizi, təlimimizi keçdik, kapitan babayev rəhbərliyi altında. Sonra bizi apardılar döyüşə, Füzuli, birinci Hadrutdan getdik, sonra Füzuliyə, Hadrutdan keçdik, getdik Füzuliyə, öyle ki, kapitan babayev bizimlə idi, biz onun yanında idik yəni. Sonra Füzuldə, bir əlli kolda irəliyəndə, getdik, bir dörd yol var idi. Orada bir gözlədirdilər ki, bizə gözlüyün orada. Biz orada gözlədik. Yəni, başqa bir əmir gələcəkdir, ona görə deyəcəkdilər biz haraya eləmək lazımdır. Bir 5 dəqiqədə oturmuşdu orada ki, gördük, mən gördüm ki, dağın başında nəsə bir təpənin belində bir nəfər var. Oradan sonra gördüm, atdılar oradan. Gəldi arası 5 metri bizim aramıza düşdü minamyot. Hamı dağılışdı, səpələndi, yəni top olmaq olmaz da. Səpələndi əraziyə, hamı səpələndik. Sonra minamyot ardı arası kəsilmirdi, yəni atırdılar yenə ermənilər minamyotu. Sonra meşəlikdə atışma düşdü, yəni biz də atışdıq orada. Bizdən də arxada qruplar var idi elə bil ki. Qruplar onları zərərsizləşdirdi elə bil ki, öldürdülər. Ermənilər harca bir 5 dənə, 5-6 dənə erməni idi. Ondan sonra çıxdıq. Oradan kapitan babayev, rəhmətli kapitan babayev, onlar bizdən ayrıldılar, haradasa bir 15 nəfər ayrıldılar. Getdilər Lapqava, Füzulinin Lapqava, beton post tərəfə, elə bil ki, o tərəfə getdilər. Onlar bir gecə qaldılar orada, elə bil ki, mühasirədə qaldılar da bir gecə, onlar orada qaldılar. Sonra orada bir nəfər şəhidimiz oldu, Məmməd Olanar, Allah rəhmətləsin onlar, bir nəfər şəhidimiz oldu orada. Sonra onlar da sabahsı üçün biz də getdik olan yana, ondan sonra oradan bir yerdə qayıtdıq. Qayıtdıq, təzən gəldik Hadrutda. Hadrutda elə bir ki, erməni hərbi hissəsi var idi orada. Orada məskənləşdik də, yəni bizi orada saxladılar, mühafizə köy. Qaldıq orada, ardıca bir həftə qaldıq. Kapitan bu evdə hər gecə xidmət çıxırdıq, elə bir ki, gecə postlara bölünürdü, xidmət çıxırdı, kapitan baba bizə rəhbərlik edirdi. Hər gecə xidmət çıxırdı. Yəni, o rəhbərliyi adına xidməti çıxırdı, dəyişdirirdi bizi. Sonra gəlib postları yoxluyordu. Ondan sonra getdi Füzuli hərbi hissəsi var idi. O erməni hərbi hissəsi idi. Füzuliyə getdi, 2 gün qaldıq orada. Sonra kapitan baba bizə dedi ki, əməliyyata girəcəyik. Bilmir də, kim sağ çıxar, kim sağ çıxmaz. Yəni, elə bir əməliyyatı ki, yəni, 99% bir ölümdür. Biz elə ikinci gün idi, elə dedilər ki, çıxış var da. 2 gün qaldıq, oradan çıxdıq. O hərbisədən çıxdıq, erməni hərbisəsindən getdik. Bilmirdi hələ Şuşa əməliyyatı da, yəni hələ bizə dəqiq məlumat yox idi. Sonra dedilər ki, Şuşa əməliyyatına gedirik. Rəhmətli kapitan boyu dedi ki, Şuşa əməliyyatına gedirik, elə bir ki. Sırf getdik, günlərdən yol gedirdi yarısı. Bir qismə bir yerə qədər maşınlardan getdik. Ondan sonra gedə bilmədik də elə bir ki, maşınlar elə gedirdi ki, maşınlardan gedmək olmurdu, vururdular. Sonra piyada fəaliyyət göstərdik. Kapitan baba evdə bizə rəhbərlik edirdi, ki, 20 nəfər qrup deyidik, rəhbərlik edirdi bizə. Biz elə bir ki, 5 gün 5 gecə yol getdik. 5 gün 5 gecə. Həm su tapırdıq, içirdik, belə palçıqlı su idi, içirdik, nəsəsə heç su yox idi, yəni tapı olmur, içmək olmur. Palçıqlı su tapıb içirdik, yemək də ki,
bilmək də ki, yox idi də yəni. Yəni tez baza getməli idi o əməliyyata. Quşum getdi, qalxdı Şuşaya. Çıxdı, belə bir sıldırım dağı idi, böyük bir sıldırım dağı idi. Onu bir harca, bir iki saada qalxdı, polna ekbrokka idi, avtomatçıla, brancilə, bir 30 kilo yaxın yükdə. Ekbrokka var idi elə bir. Qalxdı Şuşaya. Getdi, bir yolun qırağında gözlədik. Yolun qırağında gözlədik, elə bir ki. Sonra gördü ki, erməni BMP-si gəlir, ata-ata gəlir. BMP ata-ata gəlir üstümüzə. Belə düşdük bir sıldırım qala ilə rəhmətli kapitan babayı da yanımda idi elə. Sıldırım qayanın yanına, qırağına düşdük. Onlar gəldilər ata-ata, bizdə yoldaşlar vardı. Kərimov Kənan var idi, bir də Ağayev Zamik var idi. Onlar da RPG təhkim olunmuşdu onlara. Onlar qalxdılar, vurdular RPG ilə. RPG ilə vurdular, təzən erməni BMP-si gəldi bizim yanımızdan, döndü qayıtdı getdi. Döndü qayıtdı getdi, o gündə yağış yağırdı. Yağış yağırdı o gündə. Elə bil ki, səhər açıldı, saat 8 idi. Biz irəlilədik Şuşanın içində tərəf. Zapravka var idi, bir dənə erməni zapravkası var idi. Orada girmək getmişdi ki, orada şey, ermənilərdən şey, üz-üzə gəldikdə. Yəni, orada döyüş başladı. 20-30 metr məsələdə döyüşürdü. Kapitan baba idi mənim, elə bizim yanımızda idi elə. O da döyüşürdü. Elə bir ki, bu bizə rəhbərlik edirdi də. Qrup komandimiz idi. Döyüşdü yardasa, minamiyotlar atırdı, tankın topları atırdı. Sonra avtomatlı güllələrdə yağış kimi yağırdı üstümüzə. Döyüşdük. Sonra erməni tankları gəldi. Elə bir ki, bir dənə tank idi elə. Keçir qabağımızda atırdı, arxamıza keçir, arxamızdan atırdı. Bizdə də RPG var idi, atmışdıq. Elə bir ki, piyada eləyinə idi də RPG. Elə tank eləyinə yoxumuz idi yəni. Vura bilmirdik. Elə bir ki, sonra kapitan baba dedi ki, biraz arxaya çəkilə, bizim tanklar gəlməlidir. Bizim tanklar gələcək, olan tanklarını vuracaq da. Yəni, tanklar gəlməlidir, biraz çəkilməliyik arxaya. Elə bir ki, arxada bir Şuşa kimi, Şuşa deyilmək, qala var orada. Qalaya gedməliyik. Kapitan baba dedi ki, bir-bir sıçrayım. Biz birinci mən sıçradım, yavaş-yavaş qalxdım. Erməni akopu var idi, elə erməni akopu. Oraya götürmüşdü oraları şey. Girdim ora mən. Sonra mən orada qaldım, elə bir ki, mənim yanımda təzədən iki dənə döyüş yoldaşlarım gəldi. Mən oturmuşdum ayaqlarımın üstündə. Onlar gəldi. Sonra biri oturdu, kaskasını çıxartdı, başından kaskasını çıxartdı. Yorulmuşdu, dal qalmışdı, yəni yorulmuşdu dəhşət. Sonra bir nəfər gəldi. Elə bir ki, ayada Alt familiyası Əlizadə Nizəti idi, bir də yanındakı o kaskasını çıxardan oğlandı, Həsən o Pərviz idi. Ayrıca mən dedim bunlara ki, uşaqlara, yəni çox qalmayaq da, hamı topa yerdə, bir yerdə qalmayaq. Hamı çıxsın, dağılışsın başqa akoplara, o yanımızda da başqa akoplar da var. Da, hamı bir yerdə yığılışmasın, vuracaqlar buranı. Onlar da yorulmuşlar, üstündən iki dəqiqə keçmədi, tankın topu atdı, üstümüzə düşdü. Mənim qıçlarımı apardı, elə bir ki, bir sol qıçımı sındırdı, sağa da qəlpələr girdi. O kaskasını çıxardan oğlan vardı, döyüşçü var idi yanımda. Onun sifəti belə getdi, gözlərinə kimi olub tökülmüşdü. Yəni, yox idi, sonra xırıldadı, o yanımdakı obisi döyüşçü yoldaşımdakı barmaqları düşdü. 2-3 dənə barmağı idi, elə bir səhvləməsə düşdü, biri sallağı qaldı, sallağı. Sonra bu, dedim ki, qışqırdı, dedim qışqırma, sakit ol, ağrıyırdı, yəni mən də ağrıyam dəhşən, amma qışqırmıram, özümü itirmədim mən. Sonra dedim ki, buna ged, kömək göndər, dinlə, baxış eləyib qalıb burada, erməni səngərində, gəlin kömək eləyin. Bu getdi, çıxdı getdi, sonra ağrıca üstündən bir 10 dəqiqə keçmişdi, gördüm, heç kim gəlmirdi, mən də dedim, yəqin bu son olar da, bundan sonra da gedib buradan çıxa bilmərəm, mənə çıxış yolum yoxdur. Elə mən də branjetimi çıxartdım. Branjetim cibində elə bir ki, şey var idi, jüqut var idi, ayağımı sıxmışdım ondan ki, qanaxma çox olmasın. Silahı dirədim başıma, kəlmə işadətimi dedim, gözlədim. Gözlədim, gördüm ki, bizimkilərin səsi gəlir də.
Uşaqların səsi gəlir. Görüm, Kapitan Baba evdir, Rüstəm Boruzdur, Abdülhəyev Sərvətdir, bu da Həsənov Nail idi. Gəldilər, gəldi, gördülər yaralıyam. Dedim, mən kömək eləyim, mən yaralıyam, buradan çıxa bilmirəm elə bir. Gəldilər, qoydular bir xələyə, apardılar, Kapitan Baba evdir, yanımızdadır. Apardılar, çıxartdılar, elə çıxardığında yenə atırdılar, erməni tankı yenə atırdılar. Gəlirdi 5-10 metr aramıza düşürdü. Sonra mən dedim ki, uşaqlara burada atın gedim. Gördüm ki, ağıram da, yaralı adam ağır olur həmişə. Dedim ki, atın mən burada çıxın gedin, heç onu bir nəfər ölsün. Daha hamı bir yerdə ölmək burada. Dedilər, dəlsən sən, hara atırıq sən? Çıxartdılar, oradan apardılar. Elə bir ki, qala var idi. Qaladan bir 100 metr aralda erməni villası var idi. 3 mərtəbəli villa idi, 2 mərtəbəli villa idi, belə villa idi. Apardılar, qoydular məni ora, təzən Kapitan Baba gəlib qayıtdılar. Qayıtdılar, döyüşdü, onlar döyüşdü oldu. Səzən sonra orada qalan yanda döyüşürlər orada. Mən yaralandan sonra gördüm, Kapitan Babayı gətirdilər sonra. Elə bir ki, bu minamaya düşmüşdü, arxalarına düşmüşdü, Kapitan Babayın yanına düşmüşdü, yəni arxasına düşmüşdü, qəlpə aparmışdı, yəni küləyə çox qəlpə idi. Gətirdilər, elə bir ki, iki gün qalmışdıq elə orada, elə Kapitan Babayı morfizat da vurdular hələ. Elə bir ki, çox dəymişdi, qəlpə elə bir çox dəymişdi, yəni əzlət çəkildi, rəhmətlik. Sonra üçüncü günü axşam idi, elə bil ki, ayın 9 idi. Amma ermənilər yenə vuruldu, o binanı da vuruldu, dəyirdi bina sirkələrindən, şüşələr qırıldı, töküldü üstümə. Bir küncdə də yanmışdım. Elə bil ki, bizi bir qıraqda yanmışdım, elə bil, o mən tərəfdən vurdular, ola bizi hamımızı keçirdilər başqa bir yerə. Sonra apardılar, qoydular bir qırağa. Sonra Kapitan Babayı gətirdilər, elə bil ki, əyəğimin yanında idi, ora qoydular ora. Kapitan Babayı elə bil ki, üstünü bağlayırdılar, üstünü belə açırdı, belə elə bil ki, nətə deyim, havası çatmır kimi daha. Yenə bağlayırdılar, yenə üstünü açırdı. Gətirdilər, biraz su tökdülər boğazına ki, boğazı boyu, bilmirəm. Təzən suyu təzən qaytardı. Yenə üstünü bağladılar. Sonra dedilər ki, şəhid ol. Mən nə qədilərdim, gedə bilmədim yanına ki, bəlkə bir söz deyə, mən bəlkə bir təsəlli verəm. Bir şeylə mən heç nə gedə bilmədim, mən ayaqlarım sınmışdı, polislər də qəlpə qonmuşdu sağ ayağıma ki, yəni nə qədilərdim, gedə bilmədim. Öyle, üçüncü gün axşam idi, elə şəhid oldu orada. Allah rəhmət eləsin. Gözəl insan, gözəl bir komandir idi. Pis oldum, ağladım dəhşət orada. Yəni adama bir doğma gəlirdi Kapitan Baba, rəhmətlik. Bizdən həmişə qardaş kimi olub, deyib, gülüb, zarafatçıl bir insan olub, valla. Xətri əzli idi bizə dəhşət. Çox istəyirdi hamımızdan. Sonra bizi çıxartdılar oradan elə, rəhmətliyi də götürdülər Kapitan Babayı da. Hamını çıxartdılar oradan, təxliyələrdə göndərdilər Füzuliyə. Birinci Hadudda gəldik, elə bir ki. Orada ilk tibbi yardım göstərdilər. Oradan da Füzuldan da göndərdilər. Sonra Ağcabədiyə. Ağcabəddə orada yardım mən əməliyyat oldum. Ağcabəddə əməliyyat oldum elə. Bu qədər.